Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günləri mən sizə yeni satışa çıxan mənzili çəkib təqdim edəcəm. Mənzilimiz çox gözəl təmirli bir mənzildir. Təmirdən sonra bir müddət yaşayış olub, mənzildə hal-hazırda mənzildə yaşayış yoxdur. İlk öncələr mənzil mənzilin yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda. Albalı şağ bağçasının yanında yerləşən yeni tikilidə yerləşir. Mənzilimiz 17 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Mənzilin ümumi sahəsi 58 kvadrat sahə malikdir. Bir otaqdan iki otağa düzəlmə bir mənzildir. İndi isə ətraflı olaraq təqdimata keçək. Görünüyünüz bu hissə mənzilin qonaq otağıdır. Geniş sahə malik elə bir qonaq otağımız var. Mənzil ideal təmirlidir. Təmirdən sonra bir müddət yaşayış olub, hal-hazırda mənzildə yaşayış yoxdur. Mənzil çox keyfiyyətli təmir olunub. Təmir vaxtı bahalı materiallardan istifadə edilib. Mənzilimizin gördüyünüz bu qonaq otağıdır. Xatırladım ki, mənzilimiz bütün əşyalarla birlikə satılır. Gördüyünüz başqalar hansı mənzildə qalacaq. Bura bizim mənilin mətbəxi yerləşdirilib. Gördüyünüz kimi soyuducu, paltaryo, hər bir şey var. Mətbəx belə quraşdırılıb. Mənildə hər bir şey işləyə hazır vəziyyətdədir. Gördüyünüz kimi hər şey ideal yerləşdirilib. Hazır vəziyyətdədir. Mənzilimiz mətbəx studiya tipli bir mənzildir. Daha dəqiq da desəm mətbəx studiyadır. Sadəcə olaraq e, burdan mənzilimizin mətbəxi ayrılıb. Lazım olarsa bu mətbəxinin bu hissəsini bağlamaq da olar. Bağlayıb qapı qoymaq mümkündür. Sadəcə olaraq ev sahibi bu dizaynla mənzili dizayn edib, yəni bu formada təmirli. Lazım olarsa mənzilin bu hissəsini bağlamaq olar. Mətbəxi yenə yəni, ayırmaq mümkündür. İndi isə mənzil ətrafı sizə digər otaqları təqdim edim. Bura bizim mənzilin dəhlisidir. Gördüyünüz kimi qarşıda bizi giriş qapısı qarşılayır. Gardirob Qarşı şkafımız yerləşdirilib. Sanitar qovuşaqlar yerləşir. Bu qonaq otağımızdır və yataq otağımızdır. İndi isə sizə sanitari qovşağın təqdim edək. Gördüyünüz kimi sanitari qovşağımız tam təmirlidir. Tam aksessuarlarla təchiz olunub. Duş qabını yerləşdirilib. Sanitari qovşağın döşəməsi granit mərmər istifadəsindən ibarətdir. Həmçinin giriş hissə də istifadəsindən ibarətdir. Mənzilimizin qonaq otağı bambuk parketlə döşənlidir. Ağac parketlərdən biridir, bambuk parket. Bura isə bizim mənzilin yataq otağıdır. Elə bir yataq otağımız var. Bütün yataq dəsti qoyulub mənzildə. Əziz izləyicilər, mənzilimiz bütün əşyaları ilə birlikə yazılır, birlikə satılır. Gördüyünüz bütün əşyalar mənzildə qalacaq. Yataq otağımızdan heyvamıza çıxışımız var. Əziz izləyicilər, mənzilimizin sənədi çıxarışdır. Mənzildə qaz, su, işıq təminatı daimidir. Gördüyünüz kimi qonaq otağımızdan da eyvanımıza çıxışımız var. Mənzilin istisə sizin kombidir. Kombi batareyaları quraşdırılıb, hər şey hazır vəziyyətdədir. Əziz izləyiciləri, mənzilin qiyməti aşağıdakı şərt bölməsində qeyd olunacaqdır. Videomuzu bəyənək, kanalımıza abunə olaq abunə kanalımıza abunə olaraq həm yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olacaqsınız. Əlaqə nömrəsi də həmçinin aşağıda şərh bölməsində qeyd olunacaq. Videomuzu izlədiyiniz üçün çox sağ olun. Yeni videolarda görüşənədək.